Ərda bey salam. Salam, axşamınız xeyir. İndi biz yeni ildən bəri görüşməmişik. Yeni ilimiz, yeni həftəmiz, yeni, e, nə bilim, nə yeni nə var, hər şey mübarək olsun. <laughs> Sağ ol, təşəkkürlər. Ərda bey, indi e, həmişə biz belə axşamları bir-birimizə xoş, ə, e, arzularla, xoş niyyətlə salamlaşırıq amma gün-gündən də bəd gəlir və e, son vaxtı gedən proseslərdə yalnız oradan başlayaxala. Bu xüsusilə çörək məsələsi Azərbaycanla e, normalda bütün o e, fantaziyaları üstələdi və e, bütün səbirləri daşırdı e, və üstünə də Qazaxstanda olan məsələlər bir az da bu vəziyyətin nə qədər ciddi olduğunu göstərdi. Belə bir şəraitdə sizcə Azərbaycan hökuməti bax belə dalbadal qiymətləri qaldıra-qaldıra nəhayət çörəklə bu cürə davranma Nə anlamına gəlir? Bax siz necə şey azərbaycan hökumətinə istəyir bununla, nə eləmək istəyir yəni? Söhbət burada ümumiyyətlə təkcə çörəyin qiymətindən qalxmasından getmir. Söhbət ondan gedir ki, Azərbaycanda e, yanlış bir iqtisadi siyasət aparılır. Bu siyasətin mahiyyəti ondan ibarətdir ki, işsizlikdən qaldırılmır, yoxsulluqdan qaldırılmır. Əslinə baxsan belə götürək başqa ölkələrlənmiz müqayisə etsə bir çox ölkələrdə bizdən qatqat -qat bahadır çörəy amma əməliyyədə 10 dəfə, 20 dəfə yüksəkdir. Bizim əsas problemimiz çörəyin qiyməti ilə ölçülmür. Əsas bizim problemimiz vətəndaşların gəlir qaynaqlarının olmaması, vətəndaşların demək olar ki işinin olmaması, həyat səviyyəsinin aşağı olmaması ilə bağlıdır. Bu baxımdan təbrik şöhrət də Azərbaycanlılar üçün ənənə olaraq əsas ki də məsul olduğuna görə törən qiymətinin qaldırılması daha çox kəsirbçılıq həddinə aşağıda yaşayan bu da ölkə əhalisinin 60%-ni təşkil edir. Beynəlxalq təşkilatların verdiyi hesabatlara görə 60% əhalinin bir bir havasda ümid maraqlarına ziyan vurur. Ona görə də burada hökumətin bu qiymətləri qaldırmasının bir tərəfdən bir səbəbi dünya bazarında sürəylə bahalaşması, onun bahalaşması ilə bağlı. Yəni bilincisiz Azərbaycan evə ola ki, daxili bazarını idxal hesabına təmin edir. Və biz xarici məyənətli qiymətlərdən asılıyıq. E, bu yanlış iqtisadi siyasət, yəni daxili bazarın təminatında ölkənin payının olduqca az olması ona gətirib çıxarıb ki, biz nefti hansı qiymətə satırıqsa sataq, əvəzində Yəni qazancımızı da ayrı-ayrılıqda məhsulların qiymətinin qaldırılmasından biz də tutulurdu. Ona görə də mən bunu belə hesab edirəm ki, bu iqtidarın bir çox adam elə düşünür ki, iqtidar ilə oturub bu şeyə bunlar bu sadəcə olaraq iqtisad, yəni iqtisadi siyasətin yaratdığı vəzifədən çıxmaq üçün hökumətə atdığı addımdır. İqtisadiyyat terminində sübut olunub ki, hakimiyyətlər öz yanlış iqtisadi siyasətlərinin adətən Səməllərin artırılması, qiymətlərin artırılması və kredit faizlərinin yüksəldirilməsi ilə təmin etməyə cəhd edirlər. Başqa sözlə buna fiqsal təzyiqlər deyirlər. Hökumət fiqsal təzyiqləri əlatmağına öz yaradıcılıq fəaliyyətini bədənlə xalq ödəyir. İndicə halda bizim qarşımızda duran mənzərə bundan ibarət. Deməli, xeyli rəylər var çörəy ilə bağlı ki bax ya da dəftərdən biri açıqlama verdi ki təşəkkürəyin yox yaxın zamanda digər gündəlik məsulların o cümlədən də digərlə arzət məsullarının da qiyməti qalxacaq və o kontekstdə yəqin ki sizin də yadınıza düşəcək. Musa Uruq Musa familiyası nəyidir Usa Uruq dəftər Sosial Siyasət Komitəsinin sədri parlamentdə demiş ki ə e, ilin birinci yarısında maaşların və pensiyaların artımı bütün qiymət artımlarını üstələyib biraz da artıq qalacaq. Amma indi belə görsənirik ki, maaş qalxana qədər bütün o ərzaq malları, kommunal xərclər qiyməti qaltdı. İndi maaşın qapmaması fonunda yeni dalğa e, qiymətlərin qalmaması dalğası gəlir. E, bu cür siyasət, yəni bunun adı siyasətdir mi Sərdar və yoxsa bunlar elə-belə lazım odan belə gərcü bunlar özləriniz ordan cəmaət küçəyə tələ edirsiz çıxıb incala beləyib sizə elə gəlmir Siz küçəyə çıxmaqda söhbət gedir biz nəyə görə məsəl düşünməliyik ki mütləq axı dövlət özü elə bir siyasət aparmalıdı ki hətta xalq ola biz heç vaxt küçə çıxmayacaq o deməkdir ki xalq azanılmalısan <coughs> həyat səviyyəsini aşağı salmalısan bu iqtisadi vəziyyətin aşağı düşməsi həddən artıq ciddi uzağa gedən nəticələri var. Vətəndaşların mədəni səviyyəsinə mənfi təsir edir, siyasi səviyyəsində mənfi təsir edir, fiziki sağlamlığa mənfi təsir edir, müqavimət qüdrətinin zəifləməsinə təsir edir. Yəni faktiki olaraq burada hökumət özü maraqlı olmalıdır ki, vətəndaşlar kifayət qədər ə, yüksək səviyyəli şuur səviyyəsində maarif alsın. İndi Qazaxstan hadisələrinə biz baxırıq. Yəni insanların şuur səviyyəsi aşağı olduqca onları istənilən prosesə cəlb etmək çox asandır. Yəni ona görə də hökumət maraqlı olmalıdır və təbii ki, bu cür siyasət axırda gətir fəlakətlərə çıxarır, sosial kataklizmlərə çıxarır. Və hökumətin başqa bir yolu yoxdur. Yəni bacaqlı kadrlər yoxdur, iqtisadiyyatı bilən adamlar yox. Ölkədə hakimiyyətin bəlli bir iqtisadi proqramı yoxdur. Ona görə də hələ mənim yadıma gəlir, 10-15 il bundan qabaq bir məşhur Amerika iqtisadçısı gəlmişdi Azərbaycan. Belə bir söz dedi ki, iqtisadiyyat elminin, eee, verdiğim gəldiyi nəticələrə görə Azərbaycan dövləti çoxdan çökməlidir. Bunu demişdi hardasa 2000-ci illərdə. Dedi, iqtisadiyyatı yeterli bir əsaslandırsa Azərbaycan dövləti çökmərdı. Amma maraqlıdır ki, necədir Azərbaycan dövləti? Yaşı onda biz izah elədik ki, bunun səbəbi nədir? Rusiyadan bu qədər pul gəlir Azərbaycana. Xalq özü dövlətdən asılı olmadan öz özünü təmin etmək istifa, istiqamətində müəyyən tutaq ki, belə deyək də, addımlar atır və s. və s. Bu baxımdan e, biz izah elədik ki, ona görə Azərbaycan dövləti söylür ki, bizdə kapitalizm sistemi yoxdur, bazar iqtisadiyyat sistemi yoxdur, bizdə fayfədal idarəetmə var. Feodalizm isə ehtiva kapitalizmin böhranlarına məruz qaldı. Məsələn, Ərəb ölkələri heç vaxt Avropa ölkələri kimi krizə girməyinin səbəbi odur ki, Ərəb ölkələrində yaxşı idarəetmə yoxdur. Bunun səbəbi odur ki, Ərəb ölkələri feodal mərhələdə qalıblar. Avropada Kapitalizm isə kapitalizmdir, kapitalizmin isə planla uyğun dövri böhranları var. Yəni Azərbaycan da bu uzun illərdir bu xadmis sosial iqtisadi vəziyyətin ağardlaşması fonunda siddi bir siyasi kataklizm olması onu göstərir ki, bizdə ictimai siyasi formasiya e, feodal dövrdən ka, e, kapitalizmə keçid dövrünü özündə əks etdirir. Ona görə də e, kapitalizmə xas olan Avropanı bürüyən böhrəmanın bir çoxu Azərbaycandan gəlir.